İspanya'da koronavirusa yoluxan tibb işçilərinin sayı 3910 nəfərə çatıb. Bu barədə İspanya Səhiyyə Nazirliyinin Xəbərdarlıq və Fövqəladə Hallar üzrə Koordinasiya Mərkəzinin direktoru Fernando Simona məlumat verib. Onun sözlərinə görə ötən həftə 52 yaşlı tibb bacısı koronavirusdan dünyasını dəyişib. Ümumilikdə İspanyada koronavirus infeksiyasına yoluxanların sayı 24 saatdə 4,5 min artaraq 33089 nəfər olub. 462 xəstə isə dünyasını dəyişib.